Tanınmış jurnalist Jale Mütəllim baba bir neçə gün öncə ağır əməliyyat keçirib. Biqaz Modern Azərbaycandan xəbər verir ki, artıq xəstəxanadan evə buraxılan jurnalistin vəziyyəti qənaətbəxşdir. Jale Mütəllim baba açıqlamasında ginekoloji problemindən əziyyət çəkdiyini, əməliyyatdan sonra durumunun yaxşılaşdığını bildirib. Dünən xəstəxanadan çıxmışam, müalicələrimə evdə davam edirəm. Ağır bir xəstəliklə qarşı-qarşıya qalsam da, bundan sonra yaxşı olacağıma ümid edirəm. Vəziyyətim yaxşıdır və 2-3 aydan bir həkim qəbulunda olmalıyam. Allah şəfa versin.